Salam əziz dostlar, biz yenə Breeding'deyik. İctimai televiziyanın efirində noyabr ayının ikinci seçim oyunudur. Yayım Dövlət Bayrağı meydanı ərazisində yerləşən Crystal Hall'dandır və bizə dəstək verdiyinə görə Heydər Əliyev fonduna, Azərbaycan Respublikası Təhsil Nazirliyi və Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinə təşəkkür edirik. Baş sponsorumuz Nardır. Maliyyə sponsorumuz Kapital Bank. Bu verilişdə müstəqil hakimlərimiz, baş sponsorumuz olanların İctimai və Əlaqələr Şöbəsinin rəhbəri Əziz Axundov və həmçinin Azərbaycan Respublikasının Təhsil Nazirliyinin Təhsilin İnkişafı Proqramları Şöbəsinin Təhsildə İnnovasiyalar Sektorunun müdiri Orxan Məlim Abbasovdur. Xoş gəlmişsiniz. Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən təhsil edilmiş Bilik Kubokunun sahibi mövsümün son verilişində bilinəcək. Bilik Kubok uğrunda oktyabr, noyabr və dekabr aylarının çempionları iştirak edəcək. Oktyabr ayının çempionu NAR komandasını salamlayaq. Həmçinin DJ Maksimə alqışlar bugün musiqiyə o cavab verir. Dəstək qrupumuz Flash qrupu da bu axşam bizimlədir. Xatırladıram ki, mövsümün qalibi olacaq komanda NAR kubokunun sahibi ilə, yəni NAR komandası ilə Azərbaycan çempionu adı uğrunda mübarizə aparacaq. Bilik kubokunun qaliblərini isə möhtəşəm hədiyələr gözləyir. Bir, Nardan gözəl və çox dəyərli hədiyələr. Kapital Bankdan 3000 manat pul bütün komanda. Azərbaycan Respublikası Təhsil Nazirliyindən də qaliblərə planşetlər vəd olunub. Dostlar, gəlin Favoritlər Ligasına bir də baxaq. Bu Kapital Bank komandasıdır. İçəri Şəhər Klubu komandasıdır. Simur Klubu ora yüksəlir. Oktyabr ayının çempionu NAR-dır. Və bugün musiqili time-out edək 3 seçim döyüşü keçirəcək. Son seçim döyüşünün qalibi Favorit Ligası komandalarından birinə qarşı 2 final döyüşü keçirəcək. İlk 2 döyüş 3, qalanları 5 qaladək olacaq. Zaldakı ölkəmizin 15 bölgəsini və 11 universitetini təmsil edən 34 komandadan ringə kim çıxmaq istəyir? Bakı Dövlət Üniversiteti, Lerik komandası, Norm Cement, Femida komandası, Yunek, Bərdə, Şəki, Sabah, Hızı, Naxçıvan, Ağdaş, Ağcabədi, hamı oynamaq istəyir. Amma mən Bridge komandasını qırmızı masaya dəvət edirəm. Bridge komandası, Məzahir Səmədov, Fuad Eminov, Bəhram Cabbarov, Ramil Məhəmməd, Çingiz Səlim və komandan kapitanı Aygül Səlimov yerlərini qırmızı masa arxasında alırlar. Kim Bridge-ə qarşı çıxa bilər? Başqa ringə kim çıxmaq istəyir? Ağcabədi, Zərda, Bakı Mühəndisliyi Universiteti, Quba, Ada Universiteti, Füzuli. Sizi yaşıl masaya dəvət edirəm. Emin Qasımov, Cümşüd Qurbanlı, Rasim Şirinov, Vüqar Abbasəli, Toğrul Qurbanlı və komandan kapitanı Sabir Hüseynov. Dəstəyə görə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkür edirik. Yeri gəlmişkən, Bridge komandası. Onlar Bridge şirkətlər qrupunu bizə tanıtdılar. Biznesinizi genişləndirmək üçün Bridge şirkətlər qrupu, böyümək üçün Bridge şirkətlər qrupu, həmişə ayaqda qalmaq üçün Bridge şirkətlər qrupu. Hesab 0-0, bir xal oynanılır və bu döyüş 3 xala qədərdir. Arva tərəzinin tarazlığını bərpa etmək üçün daşdır. Hansı sözün etimologiyası Adəmin tarazı sözləri ilə izah edilir? Vaxt. Füzuli, buyurun. Kim cavab verir? İlk saniyədir. Emin. Buyursun. Arvad. Arvad. Doğru cavabdır. 1-0. Tamamilə doğrudur. Arvad sözünün arva, Adəm bu ifadədən gəldiyini bilir. Yəni, həyat yoldaşı arvad kişinin elə bir tarazlığı, özünü itirməməsi üçün vacibdir. Aygül, siz necə düşünürsünüz? Həyat yoldaşınızla bir komandada oynayırsınız. Siz necə düşünürsünüz? Həqiqətən də həyat yoldaşı kişini tarazlıqda saxlamaq üçündür, yoxsa? Mən düşünürəm ki, əvvəlcə insan özünü tarazlıqda saxlamalıdır. Kiməsə ehtiyac görməməlidir bu məsələdə. Komandanızda tarazlığını saxlamaq üçün namizəd varmı? Açıq sual. Elə bir adam varmı ki, siz onun tarazlığını pozulmasına komanda olaraq səy göstərirsiniz, amma bacarmırsınız? Sözüm üzrə, mən düşünürəm, bu şəxsi məsələdir. Ona görə qarışa bilmərəm belə şeylə. Bəzi komandalarda isə bütün şəxsi məsələlər də masa arxasında həll olunur. İndi görək, siz öz məsələnizi həll edə biləcəksiniz ya yox. Çünki növbəti sualda sizdən doğru cavab gözləyirik. Aygül,
Qırmızı Skripka filmində hadisələr hansı İtalyan şəhərində başlayır? Vaxt. Bridge komandası ilk saniyə kim? Fuad Eminov. Buyursun. Səhv etmirəmsə, İtaliyada skripkalar Cremona şəhərində hazırlanır. Ona görə Cremonadır bizim üçün. Bir-bir, düpbələm düz. Fuad komandasına hesabı bərabərləşdirməyə imkan verir və indi başa düşdüyünüz kimi hesab bərabərləşəndən sonra onlara üstünlüyü əldə etmək daha asan olacaq. Daha bir sual. Bir filmdə rəssam sevgilisindən qisas almaq istəyən xanım Morf Van de Wolf-u qaleriyada baş tutacaq sərgiyə göndərir. Adı çəkilən Morf-un peşəsi nə idi? Vaxt. Sizin kritikliyini alabilir, rəssamla bağlı nə var, rəssam tənqiz edir də rəssam. O da rəssam, o da rəssam. Bəlkə rəssam götürüb rəssam o şəkilləri körlüyürdü. Kritik hesab Diqqət. Yaşı olmasa da ışıq yanıb. Toğrul cavab verəcək mən. Rəssamdan qisas almaq üçün ən böyük qisası elə rəssam özü eləyə bilər. Bəlkə də gedib onun əsərlərində bıx çəkirdi və ya nə edirdi. Belə yolla bəlkə də rəssam rəssamdan qisas ala bilərdi. Yəqin ki, onun üstünə rəssam göndərmişdi. İxtisası rəssam idi. Yox. Ay. Heyif ki, yox. Bridge komandası səhvinizi düzəltməyə çalışacaq. Rəssam istəyir, bilisin arası gəlir. Zeyuşka problem, oğlan rəssamdır. Biz onlar qisas almaq istəyir, göndərir adamı qaleriyaya. Sualı təkrarlasın, sən cavab. Eşidəm, Səgül. Bəhram üçün sualı təkrarlaya bilərsiniz. Bir filmdə rəssam sevgilisindən qisas almaq istəyən xanım Morf Van de Wolf-u qaleriyada baş tutacaq sərgiyə göndərir. Adı çəkilən Morf-un peşəsi nə idi? Ola bilsin, o tənqidçi idi və onun çəkdiyi rəsimləri çox pis olduğunu yazıb onu tənqid etmişdi. Bu yolla da qisas almışdı. 2-1, məhz belə. Həqiqətən də bir rəssam üçün mətbuatda ölkənin ən etibar olunan tənqidçisi tərəfindən yazılmış yazıdan daha pis heç nə ola bilməz. 2-1, siz qələbəyə bir addım da yaxınsınız. Növbəti sual. Elə həmin filmdə tənqidçi Morf Van de Wolf müasir incəsənət nümunələri nümayiş olunan zala daxil olur və əsərləri ondan sonra baş vermiş ən böyük metal israfı adlandırır. Bu israf aktı 14 apreldə baş vermişdi. Sizsə deyin, hansı ildə? Bax. Yenə bridge komandası ilk saniyədə, buyurun. Fuad. Səhv etmirəmsə, Titanic 1912-ci ildə batmışdı. O, bunu Titanic-ə necə bağlayırdı? Başa düşmədim sizin məntiqinizi. 14 aprel, həmin aprel, aprelə uyğun gəlir, yaxın gəlir ona görə. Həmin günlərdə batmışdı ona görə. 3-1, düpbələm düz, qələbə məhz onlarındır. Bridge komandası, düz məntiqi tutdular. Morf metaldan hazırlanan heykəlləri görəndən sonra əsərləri Titanic-dən sonraki ən böyük metal israfı adlandırmışdı. Titanic-in 12 günlük macərası isə 2 apreldə başlamışdı. Bridge komandası masa arxasından bir döyüşlüyü qalxır. Həmin döyüşdə qalib gələcək komanda isə yenidən bridge-i qırmızı masa arxasında ya da yaşıl masa arxasında görəcək. Gəlin, öncə hansı komandaların oynayacağını müəyyən eləyək. Beləliklə, bugün bizimlə oynamaq istəyənlər ADO Universiteti, Zərdab, Ağcabədi, Cavanlar, Ağdaş, İdarəçilik Akademiyası, Bakı, Bakı Slavyan Universiteti komandası, Xızı, Naxçıvan, Şəki, Yunek, Yunek komandası. Sizi qırmızı masa arxasına dəvət edirəm. Azərbaycan Dövlət İqtisad Universitetinin komandası Namiq Uluzadə, Qorqud İsrafilzadə, Asif Əsədli, İrşad Mehdiyev, Manaf Mürsəlo və komandan kapitanı Ləman Allahverdiyevadan ibarətdir. Bu komanda öz yerini qırmızı masa arxasında alır. Onlara rəqib olmaq istəyən kim var? Bərdə, ringə başqa kim çıxmaq istəyir? Bakı Ali Neft Məktəbi, Norum Çiment komandası, Bakı Dövlət Tibb Universiteti komandası Femi də bayaqdan oynamaq istəyir, amma indi yox. İndi Şəki gəlir, Şəki komandası. Yaşıl masaya. Pakizə Fətəlizadə, Abid Səmədov, Qoşqar Qafarov, Elmar Yusifov, Rəşad Şahverənov və komandan kapitanı Akif Məhrəmov yerini yaşıl masa arxasında alsınlar. Alınsa bu döyüşün qalibi olacaq komanda növbəti 5 xala qədər döyüşü Bridge komandasına qarşı oynayacaq. İndi 3 xala qədər yarışırıq və ilk sual 1 xal dəyərində. 1. Öz növündə əla yerdir. 2. Bura gəlməkdən ötürü yolu uzatmağa dəyər. 3. Məhz bura gəlmək üçün yola çıxmağa hazıram. Siz
nələrin verilmə qaydasının izahını eşitdiniz? Vaxt. Yaşıl masada işləyir. Elmar. Bu Michelin ulduzlarıdır. Düppələm düz, 1-0. Akif. Necə düşünürsünüz? Əgər Michelin ulduzlarını Şəkidəki restoranlara verəsə olsaydılar, sizcə hansı restoran ilk Michelin ulduzlu Şəki restoranı olardı? Gagarin restoranı. 1-0. Hesabı siz açdınız. Növbəti sual yenə bir xal dəyərində. Əgər Michelin ulduzları haqqında bu qədər çox bilirsinizsə, Akif komandanız ya da siz deyin, Michelin ulduzları alandan sonra nə müvafiq olaraq 30%, 50% və 100% artır? Vaxt. Buyurun. Elmar. Həmin restorandakı qiymətlər. 2-0. İkinci ardıcıl cavabla Elmar komandasına bir dubl yaşadır və 2-0 qələbəyə bir addım. Ləman. Ləman komandanız super bir lüks əldə etdi. Rəqibləriniz birincisi 4-ci nişanından imtina edərək masa arxasında düymə sıxanını indi saxlamaq qərarı verilir. Buna da səbəb oldu ki, onlar fail start etdi. Qalan 20 saniyə sizindir. Sual isə budur. Tədqiqatçı Bill Haas'ın qanı öz xüsusiyyətinə görə onlarla insanın həyatını xilas etməyə köməkli edib. Bu özəllik anadan gəlmə deyil. Serpentaridə illər ərzindəki iş nəticəsində qazanılmışdı. Bəs bu qan hansı özəlliyə malik idi? Vaxt. O ilanın zəhərinə qarşı immunitet yaranıb da bunda. Kimə vurursa zərdab kimi istifadə eləməyə. Şuşa vaxtı bəlkə istifadə edib onunla. Yox, hansı xüsusiyyətə malik ilan zəhərinə qarşı? İlan qarşısında zərdab kimi istifadə edirlər. İmmunitet yaranıb. Buyurun, Ləman kim cavab verəcək? Namiq Quluzadə. Namiq, eşidirəm sizi. Ola bilsin ki, o ilan zəhərinə qarşı dözümlüydü. 2-1, düzdür. Digərləri üçün antidot kimi istifadə olunurdu həm də. Serpentaridə ilanlar yaşayır və bu şəxsin bu hekayəsi sizə xal etibarı ilə hesab arasında fərqi azaltmağa imkan verdi. Hesabı 2-1, amma hələ də Şəkinin xeyrinə. Hər ilin 15 dekabrında Amerikada Ağ Evə milli seçimlərin qalibi gətirilir və onu şəxsən ABŞ prezidentinin xanımı qəbul edir. Bu nə müsabiqədir? Vaxt. Şəki. Bu marmot fildir də, yəni marmot günündə qışın necə olacağını proqnoz verən marmot fil. Heyr, o deyil. Yunek düşünür. 15 dekabr amma şeydir, yeni il yaxınlaşır. Bakın, ən yaxşı düşkanı seçirlər. Yox, bəlkə milad ağacıdır, milad ağacı. Ən yaxşı şeyə qulaşdırılacaq, ən yaxşı milad ağacı. Ağabeyə qulaşdırılacaq, ən yaxşı milad ağacı. Sual təkrarlat məncə, sual təkrarlat Qorqud. Ləman. Sual zəhmət olmasa Qorqud üçün təkrar yardı da. Böyük məmuniyyətlə. Qorqud. Hər ilin 15 dekabrında Amerikada Ağ Evə milli seçimlərin qalibi gətirilir və onu şəxsən ABŞ prezidentinin xanımı qəbul edir. Bu nə müsabiqədir? 15 dekabr milad bayramına yaxındır. Bəlkə onlar milad ağacını seçirlər və Ağ Evə gətirirlər ki, xanımı, yəni milad ağacını qəbul eləsin. Həmin il Ağ Evdə qoyulacaq milad ağacı. 2-2. Süpərəmdir, tamamilə doğrudur. Söhbət məhz ilin belə deyək yol kasından gedir. Növbəti sual yenə bir xal dəyərində. Hər iki komandaya qələbə vəd edir. Əgər alınsa, siz növbəti döyüşə qalmış olacaqsınız. Maraqlıdır ki, 1990-cı illərin sonunda yaşlı və top 200 siyahısında olmayan Alman idmançı Karsten Brasch onların çağırışını qəbul etmiş və bu azmış kimi onlar üzərində qələbə qazanmışdı. Bəs o, kimlərə qarşı çıxış edirdi? Vaxt. Buyurun, Şəki komandası. Klisko qardaşları. Onlar deyil, Yunek düşünür. Zəhmət olmasa sualı bir dedi, Qorqud üçün təkrar yardım. Qorqud, 1990-cı illərin sonunda yaşlı və top 200-ə daxil olmayan Alman idmançı Karsten Brasch
kimlərin çağırışını qəbul etmiş və onlar üzərində hətta qələbə qazanmışdı? Ola bilər ki, həmin dövrdə yəni cavan çempionların çağırışını qəbul edib və onlar üzərində qələbə qazanmışdı. İş ondadır ki, söhbət Williams bacılarından gedirdi. Bacılar top 200-ə daxil olmayan istənilən kişi tenisçini məğlub edə biləcəkləri iddiası ilə çıxış etmişlər və nəticədə o Braş onların ikisini də ardıcıl məğlub edə bilmişdi. Daha bir sualım olacaq. Sualın dəyəri qalxdı. 2 xala qədər. Yenə deyirəm, cavab verən komanda döyüşdə və masada qalır. Hansı məqsədlə Pifaqora gətirilən gündəlik ərzaq və əşyaların arasında bir zəmbil təmizlənmiş dəniz qumu da olurdu. Vaxt. Şəki. Qoşqar. Buyursun. Deməli, Fatih, o həmin qumu səpirdi və onun üzərində riyazi hesablamaları, həndəsi, figurları filan çəkirdi. Yəni, onun üçün o məqsədlə gətirilirdi həmin qum. 4-2! Qələbədir! Siz masa arxasında qalırsınız və 5 Şəki komandası Bridge ilə bərabər növbəti döyüşü keçirəcək. O döyüşün qalibi olacaq komanda Favoritlər Ligasına yüksəlmək uğrunda yarışacaqlar. Ona görə də Bridge komandası masaya gəlməlidir. Məzahir Səmədov, Fuad Eminov, Bəhram Cabbarov, Ramil Məhəmməd, Çingiz Səlimov və komandan kapitanı Aygül Səlimova öz yerlərini yenidən qırmızı masa arxasında tuturlar. Beləliklə, Bridge komandası Şəkiyə qarşı. Hesab 0-0, amma bu döyüş əvvəlkilər kimi deyil. O 5 xala qədər olacaq. İlk sual da yenə 1 xal dəyərindədir. Ay günəşdən təxminən 400 dəfə kiçikdir. Lakin yerə ondan 400 dəfə daha yaxındır. Bəs bu səbəbdən bizdə hansı illüziya yaranır? Vaxt. Elmar. Buyursun. Biz hər ikisini təqribən eyni boyda görürük. 1-0. Doğru cavabdır. Bəli, yanlış fikirdir. Yanlış fikirdir. Yerdən belə görünsə də yanlış fikirdir. Cavabınız doğrudur, amma fikir yanlışdır. Növbəti sual bir xal dəyərində. Qədim Romada ilin hansı tarixində kirpi günü qeyd olunurdu? Qədim Romada ilin hansı tarixində kirpi günü qeyd olunurdu? Vaxt. Bridge komandası buyurun. Məzahir. 2 fevral, 2 fevral. 2 fevral, 2 fevral. Tamamilə doğrudur. Sualın məntiqini çox doğru tutdunuz. Şəki komandası isə biraz əvvəl bu cavabı tamam başqa suala vermişdi. Bax, indi yeri olardı. Çox eyb ki, yerinə düşmədi. Növbəti sual yenə bir xal dəyərində. Hansı Alman şəhərində Karakalla və Friedrichsbad adlı hamamları görə bilərik? Hansı Alman şəhərində Karakalla və Friedrichsbad adlı hamamları görə bilərik? Vaxt. Bu dəfə qırmızı masada five start və Çingiz Səlimov masadan qalxmamaq üçün 4-ci nişandan imtina edir. Şəki isə qalan 20 saniyəni düşünür. Buyurun. Rəşad. Baden-Baden. Baden-Baden, düzdür. Təkcə şəhərin adı hamamlarla bağlı deyil. Növbəti sual yenə bir xal dəyərində. Çempionat zamanı iştirakçılardan biri demişdi. Bu, pianoda ifa etmək kimidir. Əvvəlcə sən qammaları öyrənsən, kombinasiyaları yadda saxlamağa çalışırsan, sonra isə əllər hər şey özü edir. Bu çempionatda istifadə olunan əsas alətin yaradıcısı kimdir? Baxdı. Qamma deyir, saat deyir, nə deyir? Qamma deyir, saat deyir, nə deyir? Alət, futbol, qammalar özləri şeydir, fişir şahmatı. Başqa oyun, başqa oyun fikirir. Sonra daha çətinləşir, sonra da əllərin özləri. Şəki. Qoşqar. Buyursun. Bəlkə bu basketbolun yaradıcısı Naismith-dir? O deyil, o deyil. Şəki komandası yanıldı, Bridge düşünür. Aygül. Fuad üçün zəhmət olması təkrarlayın sualı. Fuad, çempionat zamanı iştirakçılardan biri demişdi ki, bu pianoda ifa etmək kimidir?
əvvəlcə sən qammaları öyrənirsən, sonra kombinasiyaları yadda saxlamağa çalışırsan, axırda əllər hər şeyi özü edir. Bu çempionatda istifadə olunan əsas alətin yaradıcısı kimdir? Olsun Fisher. Yox, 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 yox. Maraqlıdır ki, Şəki komandası bu səhv cavabından sonra doğru versiyanı deyəsən tapmışdı. Erno Rubik tamamilə doğrudur. Bu Speed Cubing çempionatıdır. Orada Rubik'ın kubunu yığırlar. Daha bir sualım var. Bu dəfə iki xal dəyərində. Niderland Dəmir Yolları xüsusi NS adlı mobil tətbiq hazırlayıb. Belə ki, qatarlarda yerləşdirilən xüsusi sensorlar havadakı karbon dioksid qazının miqdarına görə vaqonda olan insan sayını hesablayır. Məlumatları alan tətbiq istifadəçiləri üçün nəyin tapılması asanlaşır? Vaxt. Bridge komandası ilk saniyədə. Bəhram. Buyursun. Bəlkə o yoluna biletsiz minən sərnişinlər tapılır. Yox. Biz sizi də itiririk. Şəki düşünür. Karbon dioksid var, orada adam var, nəfəs alır. Başa düşürsən, orada nəfəs yoxdur, insansız deməli. Bildim də bir insan eşitdim. Onun nəyə görə nə faydası var onun? Adam rahat gedib oturur. Az olur, yerləri yönləndirir. Bir abi izah eləsin. Akif, bu haqqında danışdığım tətbiqin istifadəçiləri üçün nəyin tapılması asanlaşır? Abi üçün təkrar. Hə, abi. Daha az insanın olduğu vaqonlara yönləndirir insanları ki, orada daha az insan var, daha az sərnişin var, ora yönlənsinlər. Necə? O tətbiq göstərir ki, orada oksigenin belə deyək səviyyəsi daha yüksəkdir, yəni karbon dioksid daha azdır. Və ora yönləndirir ki, gedin oralarda daha rahat. Boş yerə yönləndirir, yəni daha çox boş. 4-1 düz izah etdik. Tamamilə doğrudur. Növbəti sual ola bilər ki, sizə qələbə vəd etsin və bu halda Şəki komandası Favoritlər Liqasına yüksələ biləcək. Akif, siz qələbənin bir addımlığındasınız. Aygül, sizə isə hesab arasında fərqi azaltmaq lazımdır və hər şey alına bilər. Fuad, Türk xalq nağılında deyilir ki, bir imam zeytun yağı alverçisinin qızı ilə evlənir. Qızın cəzdiyi 12 qab ən yaxşı növ zeytun yağı qabı olur. Təzə gəlin hər axşam badımcan, pomidor, soğandan yeməklər hazırlayır. Lakin 13-cü gün stola qoymağa yemək tapılmır. Bəs sonra nə baş verir? Vaxt. Şəki komandası ilk saniyədə. Abid. İmam bayıldı deyə bir yemək var Türkiyədə. İmamın vəziyyəti pisləşir də, belə deyək, yəni. İmam bayıldı. Bu adda bu yeməyin də adı burdan gəlir. 5000 tamamilə doğrudur. Yemək mövzusunda Şəki hər şeyi bilir. Ağzının dadını bilirlər dostlar. Şəki komandası indi başa düşdüyünüz kimi Favoritlər Liqasına iddialı olacaq və Favoritlər Liqasının dadına baxa bilərlər. Bu həll edici iki final döyüşü musiqili time-out-dan sonra başlayacaq. Samira qonağımız olandan sonra. Qarşılayın Samira bugün Brainring-də. Xoşuma gəlir məni dəli etmək, istəyir ürək bu şəhərdən getmək. Hara qaçsam kölgəsi isimdə bu bəla nə bəla. Qaçım ləpələrə, qərq olum sulara. Qaçım özü küləklərə, qoy aparsın ora. Haradakı adrenalin dərdlərimi silsin, bunu tək o bilsin. Hissət, yerə göyə toxunur duyğular. Hissət, hər gecə necə qaçır yuxular. Hissət, qəf olsun qəlbindəki duyğular. Hissət, hissət, hissət. Uçaraq havaya ne qatilı dəfən. Uçaraq havaya ruhunu azad et. Uçaraq havaya bu mahmilə rəqs et. Son ver bu qorxuya şübhələri həbs et. Uçaraq havaya ne qatilı dəfən. Uçaraq havaya ruhunu azad et. Uçaraq havaya bu mahmilə rəqs et. Son ver bu qorxuya şübhələri.
Qaçım ləpələrə, qərb olum sulara. Qaçım özü küləklərə, qoy aparsın ora. Haradakı adrenalin dərdlərimi silsin. Bunu tək o bilsin. Hissət, yerə göyə toxunur duyğular. Hissət, hər gecə necə qaçır yuxular. Hissət, qəfulsun qəlbindəki duyğular. Hissət, hissət, hissət. Uçaraq havaya ne qatimi dəf et. Uçaraq havaya ruhunu azad et. Uçaraq havaya bu mahmilə rəqs et. Son ver bu qorxuya şübhələri həbs et. Uçaraq havaya ne qatimi dəf et. Uçaraq havaya ruhunu azad et. Uçaraq havaya bu mahmilə rəqs et. Son ver bu qorxuya şübhələri. Hoş gördüyü hörmətli tamaşaçılar, İctimai televiziyaya baxırsınız və efirdə Brain Ring-dir. Gedişimizin baş sponsoru Nardır. Mən yenə də baş sponsorumuzun təqdim etdiyi full paketi barədə danışmaq istəyirəm. Deməli, bu paketin çox gözəl bir xüsusiyyəti var. Tutaq ki, ayın axırı və sizin hələ 150 danışılmamış dəqiqəniz qalır. Biz öyrəşmişik ki, onlar yanır, gedir və təzdən sıfırdan hər şey başlamaq lazımdır. Yox, elə deyil. Full paketində bonuslar yanmır, əksinə növbəti aya keçir və eyni qayda internet bonuslara da aiddir. Bir daha qeyd edim ki, bu yalnız Narda və yalnız full paketində mümkündür. Ona görə də full paketi barədə daha ətraflı nar.az saytından və ya 777 nömrəsinə zəng edib öyrənə bilərsiniz. Verilişimizin maliyyə sponsoru isə Kapital Bankdır. Bir bank mobil tətbiqini təqdim edirlər. Onlar Play Market və ya App Store-dan bir dəqiqəyə yüklənir. Sonra isə siz hesablarınızı, kartlarınızı, kredit və depozitlərinizi banka getmədən idarə edə bilirsiniz. Tətbiqə istənilən bankın ödəniş kartını əlavə etmək və o kart vasitəsilə də əməliyyatlar həyata keçirmək mümkündür. Ətraflı məlumat isə 24 saat xidmətinizdə olan 196 nömrəsində. Bizim bugünkü verilişimizdə müstəqil hakimlərimiz, baş sponsorumuz olanların İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Əziz Axundov və Azərbaycan Respublikası Təhsil Nazirliyinin Təhsildə İnnovasiyalar Sektorunun müdiri Orxan Abbasovdur. Bugün Yaşıl Masa arxasında Favoritlər Liqasına iddialı Şəki komandasını görürük. Bəs Qırmızı Masa arxasında kimi görmək istəyirsiniz, Akif? Sual sizədir. Çünki özdə sizdən çox cəsarətli bir addım gözləyirik. Ən cəsarətli addımı izah edim nəyə görə? Çünki mən yer üzündə şəkillər qədər cəsarətli adam tanımıram. Akif? Simurq. Çox cəsarətli addımlar. Simurq komandasını Qırmızı Masaya dəvət edirəm. Ülvi Ağabalıyev, Nicat Əliyev, Adil Nəymətli, Reynad Cəfər və Məhiyyətdin Soltanlı Əhməd Əliyevin kapitanlığı rəhbərliyi nəzəriyyəli altında Qırmızı Masa arxasına gəlirlər. Şəki komandası. Bu çox cəsarətli addımıydı. Mən belə başa düşürəm, heç nədən qorxmursunuz. Və gəlin oynayaq. Diqqət! İki final döyüşü. İki final döyüşü. Və hər iki döyüş 5 xala qədər olacaq. Sizə bu ayın çempionu adı uğrunda yarışmaq imkanı da yarana bilər. Əlbəttə, Simurq komandasının yerinə əyləşəcəz. Ayın çempionlarını isə NAR mükafatlandırır. NAR çünki daha çoxuna layiqsən. Bu döyüşdən əvvəl isə NAR 4G nişanına ehtiyac var. Görək, hansı düymə sıxan düymədə birinci olacaq? Hansı düymə sıxan sabah Fight Start edəsi olsa, sabah nədir? Elə bugün bu döyüşlərdə Fight Start yaşasa, masadan qalxmamaq şans əldə edəcək. Diqqət! Vaxt! Heyif Simurq komandası Fight Start etdi. Və bu yolla Rəşad Şahverənov Şəki komandasının düymə sıxanı ikinci 4G nişanını qazanmış oldu. Bu isə o deməkdir ki, o istənilən məqamda düyməni
sıxa və uyğun olaraq faysat etdiyi halda masadan qalxmaya bilər. Uğur olsun hər iki komandaya, biz isə öz növbəmizdə döyüşə keçək. Beləliklə, iki final döyüşüm və onların ilk sualı bir xal dəyərində. 2500 il əvvələ aid edilən qədim Yunan yazısında deyilir. Mən Kos adasından Rino, tanrıların izni ilə yuxuları yozuram. Bəs bu, tarixdə nəyin ilk nümunələrindən biri hesab edilir? Vaxt. Şəki komandası. Qoşqa risk eləyəcək. Fatih, bu reklamın ilk nümunəsidir. O, özünü reklam edir ki, belə işlə məşğul olan müştəri yığmaq istəyirdi. Əziz, necə düşünürsünüz? Necə reklamdır? Dəqiq cavabla. Doğru cavabdır, 1-0. Şəki komandası sanki final döyüşləri öncəsi özünü reklam elədi ki, bax, biz belə oynayırıq, ha, biləsiniz. Simur komandası ola bilər, yerinizi itirəsiniz. Bunun üçün təzəcə əyləşdiyiniz yerə qayıtmaq üçün oynamaq lazımdır. Əhməd, Birinci Dünya Müharibəsi zamanı hansı həşəratlar səngərdə zabitlərə xəritələri oxumağa kömək edirdilər? Vaxt. Simurq, buyurun. Ülvi Ağamalıyev öz versiyasını deyəcək. Buyursun. İşılda böcək. Düzdür, düzdür. Amma mənə başa sala bilərsinizmi, Əhməd, işılda böcəkdən necə istifadə edirlər? Ülvi bunu da mənə izah etsin. Yəni o işılda böcəklə xəritəni necə oxumaq olar? Onların bədənində səfərinəmcə fosfor maddəsi var. Onlar qaranlıqda parıldayır. Qaranlıqda da onların işığa ehtiyacı olduğuna görə. Tamamilə doğrudur. 2-1. Yox, zarafat edin. 1-1, daha bir xalı isə doğru cavab halında. Perulu futbolçu Jefferson Farfan Yeni Zelandiyanın qapısına qələbə topunu vurmaqla ölkəsini dünya çempionatına çıxarandan sonra qonşu Çilidə hansı təbiət hadisəsi təhlükəsi barədə xəbərdarlıq etmişdilər? Vaxt. Şəkil. Zəlzələ. Niyə zəlzələ? Çox sevilmişdi, yəni azərkeşlərin əhalinin çoxlu zəlzələ sadəcə. İzahsız başa düşmürəm sizi. Cavabınızı qəbul edə bilməyəcəm. Simur komandasının 19 saniyəsi var. Siz isə masadan qalxırsınız. Buyurun Əhməd, kim cavab verəcək? Bu suala Rənat Cəfərov rəqiblərin səhvini dəqiqləşdirməyə çalışacaq. Mən ümid edirəm ona. O cavab verəndə heç kim mane olmayacaq. Çünki siz cavab verəndə o mane olmuşdu bir dəfə. Ehtimal eləmək olar ki, o zəlzələlərinin səbəbi sevincdən tullanıb, yəni ki, düşən azərkeşlərdən əmələ gəlib. Yəni ki, onlar o zəlzələ səbəbi olublar. Yəni ki, yerə tullanıblar, yerə dəyəndə, yəni ki, yer silkələnib, yəni sevinci, o sevincdən, o şeydən zəlzələ effekti əmələ gəlib. 2-1, düpələndir. Bax, bu daha dəqiq və doğru izahdır. Mən ümid edirəm, müstəqil hakimlərimizin bir komandanın cavabının niyə qəbul olunmamasına və digərinin daha dəqiq izahla cavabını izah etməsinə etirazı olmayacaq. Əslində, xanımın... Əslində xanımın cavabında zəlzələ cavabı var idi Fatih. Və bundan əlavə də xanım çoxlu kütlə və çoxlu azərkeşlər sözünü də dilinə gətirmişdir. Sadəcə ola bilər ki, biraz həyəcanlıydı və fikrini sonuna qədər getirmədi. Bu şəxsə mənim fikrimdir. Mən düşünürəm ki, sadəcə ilk saniyədə komanda yoldaşları ona cavab verməyə hüququnu vermişlər. O, bu onun cavabı olsaydı, onu axı izah edə biləcəkdi. Düşünmürsünüz elə. Yəni, sizə elə gəlmir ki, komanda oyunçu ilə risk edirdi. Səhv cavab olar. Çox mübahisə aparmaq olar ki, nəyə görə zəlzələ? Kimsə nəyisə harasa çırpıb, kimsə hoppanıb. Amma hər halda zəlzələ zəlzələdir. Bu mənim fikrimdir amma. Yox, söz yox ki, zəlzələ zəlzələdir. Mən sadəcə cavabın izahını istəyirdim. Cavabın izahını istəyirdim ona görə. Sizdən də soruşmaya bilmərəm. Sizin rəyiniz necə olacaq? Valla mən də müəllimin rəyindən dəstəkləyirəm. Çünki məncə
Xanım orada qeyd eləmişdi ki, yəni zəlzələdir və orada azarkeşlər sözünü demişdi və ola bilər xanım biraz həyəcanlı idi, amma düşünürəm ki, cavaba çox yaxın idi. Əziz, mən düz anlayıram ki, siz Pakizənin masa arxasına qayıtmasına, xalın da Simurq deyil, Şəki komandasına verilməsinə, yəni buna eyham edirsiniz. Mən sadəcə fikrimi bildirdim və fikirləşirəm ki, sizin bu belə deyək, fikriniz və təklifiniz çox yerinə düşərdi, Fatih bəy. Pakizə sizə bir xal və başa düşdüyünüz kimi masa arxasına qayıtmaq imkanı verilir. 2-1 Şəki komandasının xeyrinə. Digər tərəfdən, mən mütləq gələcəkdə bu hal təkrar olunmasın deyə komandanıza vacib bir xəbərdarlığı da etməliyəm ki, komanda üzvləriniz cavab verəndə digər yoldaşların onun cavabına qatqıları gördüyünüz kimi vəziyyətə ancaq mane olur, kömək olmur. Növbəti sual bir xal dəyərində. Mənə elə gəlir ki, müstəqil hakimlərimizi bu cür ədalətli qərara görə daha yaxşı alqışlamaq olar. ...1867-ci ildə isə İtaliyadan gələn gəmi tufana düşür və gəmidə indigo rəngi ilə dolu çəlləklər axıtmağa başladılar. Bunun nəticəsində nəyin bizim üçün adi sayılacaq görkəm aldığını deyin. Vaxt. Qoşqar risk eləyir. Buyursun. Cins şalvar. Cins parça, yəni oradan yaranmışdı həmin o hadisədən sonra. Amma bizim üçün adidir, o vaxt üçün qeyri-adi sayılır. Cins. Cins şalvar, yəni cins parça. 3-1, düzdür. Bu gəmi Genoya'da tikilmiş şalvarları daşıyırdı. Göy şalvarları indiyədək Genoya'da cins adlandırırlar. İndigo da oradan da göy rəyindədir. Daha bir sualım var, yenə bir xal dəyərində. Woody Allen zarafatlarının birində deyir. Aclıq aksiyasının iştirakçılarını yedizdirmək uğur deyil. Bəs o nəyi əsil uğur hesab edirdi? Vaxt. Buyurun, Əhməd. Ülvi Ağamalıyev. Bəlkə aclıq aksiyasını eləyə bilmək, yəni onu yeməmək də. Mən sizə, məsəl üçün, aclıq aksiyası edirsiniz, yemək təklif edirəm, amma siz qəbul eləmirsiniz. Yəni aclıq aksiyası davam elətdirə bilirsiniz. Yox, elə deyil. Şəki düşünür. Komanda sizi itirir. Buyurun Akif, kimə cavab haqqı verəcəksiniz? Hamı cavab vermək istəyir. Mənim üçün təkrarlayın, zəhmət olmasa. Woody Allen zarafatlarının birində deyir, aclıq aksiyasının iştirakçılarını yedizdirmək uğur deyil. Nə əsli uğurdur? Uğur odur ki, onlar yedizdirmədən, yemək vermədən bundan imtina edib getsinlər. Yox. Fikirlərini dəyişsinlər. O belə zarafat eləmişdi ki, aclıq aksiyasının iştirakçılarını yedizdirmək uğur deyil. Onların bu yeməyə görə hesabı ödəməsi, bax, bu əsli uğurdur. Woody Allen'ın çox belə qəddar zarafatları da olub. Daha bir sual iki xal dəyərində. Dünyanın hansı möcüzəsinin üstündə Poseidonun 8 metrlik heykəli quraşdırılmışdı? Vaxt. Simurq. Adil Nəhmətli. Ola bilsin, bu Rodos nəhəngidir. O deyil. İlk saniyədə səhv cavab və masadan qalxırsa, şəki düşünür. Mən bir dənə səndən xahiş edirəm. Poseidon dənizdir. Gec, göz bayaq. İskəndəriyyə mayakı. Buyurun. İskəndəriyyə mayakı. 5-1, qələbə! İlk döyüşdə qələbə. Şəki komandası deyəsən, favoritlər liqasına yüksələcək. Görək, onlarda ikinci döyüşdə də qalib gəlmək alınacaq ya yox. Siz də çox fikir eləməyin və qalib gəlmək üçün Narın Facebook səhifəsinə daxil olun. Burada oynamaq alınmır, Facebookda alınsın. Narın Facebook səhifəsində yerləşdirilən sual həm də hədiyə vəd edir. Onu qazanmaq üçün Narın Facebook səhifəsinə daxil olun. Hesab 0-0, ikinci döyüş bir xallı sualla başlayır. Marsda hansı bir-birinə əks təbiət hadisələri yerdəki qırmızı rəngdən fərqli olaraq göy çalara malikdir. Vaxt. Simur komandası. Ülvi Ağamalıyevin gözəl bir versiyası var. Qoy səsləndirsin. Günəşin çıxması və batması. Bəli, elədir. 1-0.
Simur komandası öz yerini korumaya çalışır. İndi onlara bu döyüşdə qalib gəlmək, üstəlik bir əlavə sualı da doğru cavablandırmaq lazımdır. Amma Şəki komandası qalib gələrsə, əlavə sualsız, filansız onlar sizin yerinizə əyləşəcək. Yura dövrünün parkı filminin süjetinə görə alimlər ağac qətranında milyon illər əvvəl ilişib qalan ağcaqanadlardan dinozavrların DNT-sini ala biliblər. Filmdəki məzəli səhvlərdən biri ondan ibarətdir ki, filmin yaradıcıları yer üzündə yaşayan və nə etməyən ağcaqanadı seçiblər. Vaxt. Simurq. Bu dəfə də Ülvi Qamalıyev. O filmdə səhv edirəmsə, dinozavrların qanı vasitəsilə yaradılar. Ola bilər ki, qan içməyən ağcaqanadı səhvən götürüblər. 2-0. Düzdür. Yalnız bu ağcaqanad uyğun gəlmirdi, onu da seçiblər. Yəni, bu qanı soğurmayan ağcaqanad növüydü. Daha bir sualım var, yenə bir xal dəyərində. Bir mülahizəyə görə bu yaşayış məntəqəmizin adı türk və fars dillərində qoşun və şəhər sözlərinin birləşməsindən yaranıb. Söhbət hansı şəhərdən gedir? Vaxt. Simur. Renat Cəfərov. İlk saniyədə Renat, səhv etməyin. Səhv etməyəmsə bu Ordubaddı. Ordubaddı, 3-0. Simur komandası əsəbləşib. Şəki komandası nə olub, nə məsələdir? Nə məsələdir? Nə məsələdir? Düyməni yoxlamaq olar. Düymə əlbəttə ki, işləyir. Bayaqdan biz qalib gələndə işləmədik ki. Bu döyüşdə nəfəs işləm. Bu döyüşdə işləmir. Sıxın işləsin. Sıxın işləsin. Bizdə hər şey işləyir. Vacib olan başqa şey işlətməkdir. 20-ci əsrin əvvəllərində Sankt-Peterburqda arabaçılar üçün kurslar mövcud idi. Bu kurslarda yaxşı davranış qaydaları, fransız dili, astronomiya və daha hansı fən tədris olunurdu? Vaxt. Şəkin. Elmar. Belə düşünürəm ki, həmin arabaçıları qid olaraq hazırlayırdılar və onlara tarix fənində tədris olunurdu ki, danışsınlar. Yox, səhv etdiniz, balaca bir səhv. Simurq düşünür. Yox, uşaqlar, nə ola bilər? Fizika bəlkə. Coğrafiyada şəhəri tanımaq. Aa, bu yaxşıdır, bu daha yaxşıdır. Özüm deyim, verim ki. Ver, mən deyim, mən deyim. Sağ ol, ver, ver, buyurun. Bu döyüşdə bizə 3 xal qazandıran düyməsxanımız Məhiyyətin bu dəfə versiya vermək istəyir. Aha. Olsun coğrafiya. Tamamilə doğrudur. 4-0. Doğrudan da arabaçı Peterburqun bütün küçələrini bilməli idi. Navigator o vaxt yox idi. Növbəti sual bir xal dəyərində. Bu sual həll edici ola bilər, ona görə diqqətli olun, xahiş edirəm. Ən azı Simur komandası indi döyüşün qalibi olmağın bir addımlığındadır. Şəkini kim azarkeşli edir? Eşitmişsiniz, Vallabi. Vallabi, kenguru kimilər ailəsinə mənsub kisəli məməlilərdir. Tasmaniyada onlara tibbi məqsədlə becərilən xaş-xaş çöllərində tez-tez rast gəlinir. Xaş-xaşı yiyən vallabilər ərazidə orientasiya bacarığını itirirlər. Buna görə də onları nəyin yaranmasının əsas səbəbkarları sayırlar. Vaxt. İlk saniyədə yenə Simur komandası. İlk saniyədə Adil Nəhmətli versiya vermək istəyir. Cavabını desin, buyursun. İki variant var əslində. Cavabınız? Amma navigator deyəcəm. Bu sualın ən səhv cavabıdır. Masadan qalxırsınız, şəkil düşünür. Yayılması nədir? Yayılması nədir? Yayılması nədir? Bura, bura gedir. Bu da həmin o tipi məqsədli xaş-xaşın yayılmasının səbəbidir. Kisəsinə zada yığılır falan filan. Yayılır. Hə, yayılması. Orada yaşayır. Başqa ehtiyarının artmasına. Sən vaxta bax. Buyurun, Akif. Elmar üçün zəhmət olmasa təkrar edərdiniz. Elmar, Tasmaniyada vallabilərə tibbi məqsədlə becərilən xaş-xaş çöllərində rast gəlinir. Xaş-xaşı yiyən vallabilər ərazidə orientasiya bacarığını itirirlər. Buna görə də onları nəyin yaranmasının əsas səbəbkarı sayırlar. Cavabınız?
versiya yoxdur, biz yayılmasın fikirlər. Ha, siz başqa şeyi yəqin müzakirə edirsiniz bütün bu vaxtı. İş ondadır ki, zəmilərdəki dairələrin yaranmasına səbəbkardır kimi valla biləri görürlər. Daha bir sualım olacaq iki xal dəyərində və hesab arasında fərqi azaltmaq üçün Şəkinin yeni şansı yaranır. Akif, İspan qanunvericiliyinə görə sənədləri bilərəkdən məhv edilməsinə görə 9 il azadlıqdan məhrum etmə cəzası var. Məhz buna görə 1972-ci ildə Gabriel March Grandes 384.912 il həbs cəzası almışdı. Halbuki o sadəcə öz vəzifəsini yerinə yetirməmişdi. Onun peşəsi nə idi? Vaxt. Timur. Ümid edirəm, Ülvi Ağalmalıya bizə qələbəni, bu döyüşdə qələbəni gətirəcək, cavab verəcək. O məktubları gətirməmişdi, postalyonuydu. 6-0, doğrudur, qələbəsindir. Bu döyüşdə də Simur komandası qalib gəldi. Final döyüşlərinin hesabı 1-1 və hər şeyi həll edən sual lazımdır. İndi qalib gələcək, suala doğru cavabı verəcək komanda Favoritlər Ligasına yüksələcək və növbəti həftə o orada qərarlaşmış olacaq. Simurq yoxsa Şəki? Simurq yoxsa Şəki? Uğurlar, növbəti sual. Texas üzərində altı bayraq ifadəsi Texasın tarixi ərzində onu idarə edən altı ölkəni simvolizə edir. Bu ölkələr İspaniya, Fransa, Meksika, Texas Respublikası, ABŞ və sonuncunu deyin. Vaxt. Simurq ilk saniyədə kim cavab verir? Adil Nəhmətli. Ola bilsin cavab Çilidir. Xeyr, o deyil. Siz masadan qalxırsınız. Şəkil düşünür. Canubdur, Meksikaya yaxındır. Meksika ola bilər. Mən onu demədim. Yox, niyə? Niyə belə deyirsən? Canuba gəlməyiblər axı. Dövlət var idi. Meksika ola bilər. Konfederasiya. Nə idi onun adı? Akif, rəqibləriniz bu cür şansı əldən verdi. Bəs siz? Zəhmət olmasa mənim üçün təkrar edərdiniz. Texas üzərində altı bayraq ifadəsinə səbəb olan altı ölkəni deyin. İspaniya, Fransa, Meksikanı mən deyirəm. Texas Respublikası, ABŞ. Böyük Britaniya. Yox, Amerika Konfederativ Ştatları. Vətəndaş müharibəsində məğlub olmuş Cənubluların İttifaqı. Özdə komandanın bu versiyası var idi, amma onu qəbul etmədilər. Onu qəbul etmədilər. Qoşqarda bu versiya var idi, onu eşidən olmadı. Növbəti sual, yenə dəyəri artmış halda. İki xallıq sual. Bu suala dəqiq cavab alacağım. Tam dəqiq cavab. Nikolay Çeuşesku ötən əsrin 80-ci illərin ortalarında beynəlxalq təşkilatdan birinin medalı ilə təltif olunmuşdu. Səbəb o idi ki, Rumıniya qarşılıqlı İqtisadi Yardım Şurasına üzv olan yeganə dövlət idi ki, orada iştirak etmişdi. Harda? Vaxt. Şəki komandası buyurun. 1984 Los Angeles Olimpiadası. Yay Olimpiya oyunları. ABŞ-da keçirilən. Favoritlər Liqasının yeni üzvünü salamlayın. Şəki komandası. Pakizə Fədəlizadə, Abid Səmədov, Qoşqarı Qaparov, Elmar Yusuf, Rəşad Şahverər və komandanın qırtanı Akif Məhərrəmov. Favoritlər Liqamızı yenilədilər. İndi Kapital Bank komandası və İçəri Şəhərlə bərabər Şəkinin də orada oturmağa haqqı var. Mən müstəqil hakimlərimizə bir daha bugünkü oyuna görə təşəkkürlər edirəm və mən əminəm ki, elə Şəki komandasını da sizə böyük təşəkkür üçün. Bugünkü oyunda ədalətin keşiyində olduğunuz üçün çox sağ olun. Mən isə bir həftədən sonra yenidən görüşməyi vəd edirəm. Bir həftədən sonra Braindig İctimai Televiziyada. Sin hamı, qor fəxrəsin, haa!
düşmene yoksa bal, vatan sana oğul dedi. Yenilmez güvenimiz, yeterli bize biz, vatan sağ olsun söyleyen. İndiran kimi almış, işin onura karış. İndiran kimi almış, mübarizlere çağırış. Galip olma hevesin, tükenmesin nefesin. Döş alnımıza yazılı. Yaraları sarılmaz, halından kaytarılmaz. Mağlubun mezarı kazılıp üç rengi bayrağına gösterdiğin saygıya kon eksen desin hamur kon fahretsin. Düşmene yoksa bal, vatan sana oğul dedi. Yenilmez güvenimiz, yeterli bize biz, vatan sağ olsun söyleyen. İndiran kimi almış, işin onura karış. İndiran kimi almış, mübarizler aşağıdır. Yeterli bize biz, vatan sağ olsun söyleyen.